Bax, bax, buna bax, buna bax. Bax, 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 bax. Bax, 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 bax. Uçur, uçur. Buna bax, bax, bax. Götə bax, götə. Yaşı da, yaşı kürəyini oynatdığın bir kişi kimi dedi ya, bu maşallah da tutar ki, kürəyimi. Və götünü nə idi belə eləmək? Aya, bu nə oyundur? Sonra çıxırlar qızlar, balaca-balaca uşaqlar oynayırlar, belə-belə, ayaqlarını da belə eləyirlər. Qız bilinmir bu kişi, oğlan da eyni oynayır, qız da eyni oynayır. Nətər oynayırlar, nə belə qarmaşka kimi eləyirlər, nə belə eləyirlər, belə eləyirlər. Ha, nə oynayırsınız siz? Hə, indi bilirsiniz ki, bu oyunu oynayanda toyda sənə yaxşı baxacaqlar, eləmi? Ha? Əl çalacaqlar. Hələ belə kürəyini oynadan oğlanların bəzilərinin toy eləyir, nəslində kişi yoxdur deyə çiyini oynadan da. O çiyini belə eləyəndə şeyi də belə eləmir. Bu çiyini belə əstirir, abi, belə əstirir. Onun şeyi də belə eləmir. Ha? Yayda nəzik şalvar geyinəndə belə eləyəndə onu toya aparırlar, pul verirlər oynamağa. O toy yiyəsin arvadı qızı baxmır. Hə? Hə, toy ondan ötərdir ki. Hə, toy ondan ötərdir, bu sözü yadınızda saxlayın. Hə, istər qız tərəfi olsun, hə, istər oğlan tərəfi olsun. Hə, burada qıraq adam yoxdur. Bir iki nəslin birləşməsidir və yaxud bir sünnət toyudur, bir nəsil və yaxud nəslin sevimləridir. Hə, orada yiyəcən də, içəcən də, orada belə nətər lazımdır. Oynayacan da, yeri gələndə kusacan da, yeri gələndə dalaşacan da. Hə, onun üçündür. Dana, sən yad adamı gətir, niyə soxursan? Hə, qaqa. Hə, yad adamı niyə soxursan? Toyda hamıya baxanda bilməlidir. Ya qız tərəfinin əziz adamıdır, ya oğlan tərəfin. Hələ indiki ekonomik sıxıntılardan da dolayı uzaq qohumları toya çağırmaq heç düzgündür, çox adam çağırmır. Ha, pulu varsa uzağa yaxını baxmır. Hətta yad da dolaysınla qohum olur. Deyirlər körpüdə daldala dəyibdir. Hə? Bəlkə səhv deyirəm ha qardaş. Ha, bax, ha, tozda toyda, hə. Hə, Məmmədin qızının toyudur. Əl Məmmədin oğlunla evlənir ya. Hə, Bakıdan oynayanlar gəlir, hə, oynayanlar. Dəlisiniz ə sizə. Başınız xarab olur hə. Hə, görmüşdük toya çalğıcı çağıralar, müğənni çağıralar. Meyxana deyən çağıralar. Hə, bu nədir? Oynayan. Hə, o nəsildə oynayan yoxdur hə. Belə, tokur, belə, elə bil ki, vibrat ilə qoşursan. Bu nədir? Yaşı oynadın deyə, bu nədir? Başını belə oynadın deyə, başını belə sığallayıb dalı burcutmaq nədir? Bu nə oyunlardır? Bunu hansı ölkədən götürür? Dünyanın heç bir yerində belə oyun yoxdur. Dünyanın heç bir yerində belə yoxdur oyun. İnkubator kimi çıxardırlar, müəllim hamısını örgədirdi. Hamısı eyni oynayır. Qızı bilinmir, oğlanı bilinmir. Hə, bu milli rəqslərimiz harada qaldı? Hə, milli kimliyimiz harada qaldı? Bu hansı millətlərdən götürdünüz bunu? Kim icad elədi bunu? Allah, vallah bu millətdən qorxulur. Bu millətin oğraşı artıb. Alo. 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 Ali. Buna bax, buna bax. Bax, hər yeri titrəyir, bax, hər yeri. Baba. Baba, baba. Baba, baba, görən var. Bax, görən var maşın. Bak, bak, oh, burcutlu. Buna bak, qabağa bak, qabağa, şey də tərpər, buna bak, şey də tərpər, bak. Hə, yaxşı nə, yaxşı nə, kişi olun, hə, hə, kişi olun, hə. Bu nədir? Bir Qarabağlı var, o belə şey, Qarabağlı deyil. Bir Qarabağ qazisi var, bir ayağı da yoxdur. Bir ayağı da yoxdur. İnanın Allaha, o belə oynayır, o şey, nədir? Bir iki dənə də vətənpərvər mahnısı oynadırlar, ona ora-bura toy yaparlar. Vallahi o Qarabağda o qazi olduğuna görə yox. O toylarda yaxşı oynayır deyə, belə də oynayır belə başınıza. Yaxşı oynayır deyə o imkanları yaxşıdır və yaxşı olmağa da gedir. Nədir, siz elə oynayana, elə dündülüyəmi qiymət verirsiniz, hə? Ha? Dəlixana da bu, vallahi bu millətin uğraşı artıb. Vallahi türklərə baxsan hamısı qol bastı, mol bastı, hamısı elə bir inkubator kimi, nətər maşallah eyni kimliyini belirtilən Kürdlərə baxsan hamısı eyni stildə oynayır. Ay başınıza dönüm, Kürdə baxsan mənliyini, kimliyini unutmur. Ta tarixdə necə oynayıblar, elə də oynamağa davam edirlər. Türklərə baxsan həmçinin, İrana baxsan İranın Azərbaycanı əllərini oynadı, biraz dalını oynadı, eybi yoxdur. Neysə, onlar da elə. Bu bizim oyunumuz nə qədər dəyişdi. Mən görmüşdüm ki, bir əsrdə 4 dəfə dilimizi, əlifbamızı, kimliyimizi dəyişiblər bir əsrdə. Mən anadan olandan bəri nə qədər siz oyun, Cimi oynadı, Cimi kimi oynadınız? Ha, nədir o? O nədir? Michael Jackson oynadı, onu kim oynadınız? Ay nədir o bir Yapon oynadı, Gambaslardı, nədir öyle? Onu kim oynadınız? Ay qardaş, Əmrah oynadı, Əmrah kim oynadı? Sizin milli kimliyiniz yoxdur. Başınıza dönüm o. Ay mənim havamı çal deyib o Elçi bəy kimi ya başqa bəylər kimi. Niyə oynamadınız? Ay, bizim hələ bu millətdən başımız çox ağrıyacaq. Belə baxıram ki. Vallah belə baxıram, çox ağrıyacaq. Nəysə, oynan da bunun başını millət kimi məhv olmuş.